Nesrin Al Diplomasi İnternet Qazeti Milli Məclisin deputatı, İslam Həmrəyliyi İdman Federasiyası İcraiyyə Komitəsinin üzvü Könül Nurullayevanın Prezident İlham Əliyev Müslüman dünyasına müraciət edib. Ermənistan-Azərbaycan torpaqlarını işğal etməklə İslam dünyasına qarşı cinayət törədib, sərlövhəli məqaləsini ərəb, ingilis və fransız dillərində yazıb. Müəllif vurğulayır ki, Prezident İlham Əliyev Azərbaycan İslam Həmrəyliyinin möhkəmləndirilməsi işinə öz töhfəsini verdiyini və böyük səylər göstərdiyini bəyan edib. Dövlətimizin başçısı onu da əlavə edib ki, Azərbaycan İslam aləminin birləşdirilməsi və bəzi ölkələr arasında mövcud olan problemlərin həlli istiqamətində hər zaman öz əlavə səylərini göstərməyə hazırdır.